Xoş gördük əziz izləyicilər. Hal-hazırda Qubadayam. Bakıdan səhər tezdən çıxdım. Təxmini 2 saat ərzində Qubaya çatdım. Bugün Qubanın Buduq kəndinə gedəcəm. Buduq haqqında araşdırma edərkən sosial şəbəkələrdən Kənan bəy ilə tanış oldum və Kənan bəy sağ olsun mənə Buduq haqqında hər şeyi söylədi və dedi ki, Qubaya çatdığınızda xəbər edin, mən sizi oazlar olan yerə qədər aparacağım. Hal-hazırda Kənan bəyi gözləyirəm və birazdan sizə hər şeyi ətraflı göstərəcəm. Necəsiz? Sahip olsun. Siz necəsiz? Huzurlu sizə iyi oldu. Heç bir problem yox. Belə rahatsınız? Hə, rahat. Nasıl içəri qoyun, arkaya Qoyaq. Korna. Çok sağ olun deyin de. Götürdüm. Siz mənə kömək elədiniz, mən də konfet verdim. Ağzını bağla. Yok. Bu doğru diye, bu doğru. Ben Bəhram Adayev, Buduq kənd sakiniyəm, Buduqda doğulmuşam, hal-hazırda da burada yaşayıram. Buduq kəndi, deməli əvvəlcə Buduq kəndi biz cəmaatımız Buduq dilini danışırlar. Yəni siz gəlmişsiniz, qonaq gəlmişsiniz bura. Mən sizə deyirəm ki, Albaqda. Albaqda yəni xoş gəlmişsiniz Buduğa. Xoş gəlmişsiniz. Bu bizim dilimizdə indi bir Buduq dilini bilsəydiniz biraz geniş danışmaq olardı. Buduq Quba rayonunun ən böyük və ən qədim kəndlərindən biri olub.
Buduqda internet məktəbi olub, bağçalar olub, 5 məscid olub qədimdə. 1941-45-ci il müharibəsindən sonra yavaş-yavaş əhali köçüb gedib Aran rayonlarına, yəni problemlər yaranıb, yolsuzluq problemi, aclıq problemi, elə bir problemlərlə əlaqədar köçüb gedib. Cəmaatımız əsasən burada əkinçiliklə məşğul olub, əvvəl heyvandarlıqla məşğul olub. Kartof ekiblər, kələm ekiblər burada, noxud ekiblər, mərcimək ekiblər. Bu gördüyünüz ərazilər hamısı burada noxud, taxıl və qeyri bostan tərəvəz bitkiləri ekiblər və tərəkəməçiliklə məşğul olublar. Əsasən gedirlər Əlbayramlı zonasına, cəmaatımız qışda orada qalırdı, yayda isə qayıdıb gəlirdilər bura. Vətən müharibəsində, Birinci Qarabağ müharibəsində kəndimizdən könüllülər gediblər. Bir şəhidimiz var, kəndimizdə hazırda Buduq kənd məktəbi həmin şəhidin adını daşıyır və əhalinin çoxu, yəni cəmaatın çoxu məktəb olmadığına görə köçüb gedirlər məcbur, yəni uşağını oxutturmaq üçün. Buduqda bu saat qalıb 25 evdə hardasa bir 30-dan çox 40-a yaxın təsərrüfat var. 40-a yaxın təsərrüfat bu kənddədir. O yuxarıda gördüyünüz kənd də bu kənddən bir yerdədir, yəni ki, var 60-a yaxın təsərrüfat var burada. Əhalimiz var, yəni bilirsən, məktəb, əsas məktəb problemidir. Məktəbin bağlanması, o da uşaq azlığı ilə əlaqədar. Əhalinin çoxu köçüb edir ki, uşağını oxuttursun. Ben uyanda burada 2 aile yaşardı. Onlar da köçüp gidiyor. Burada bizim mektep direktörümüzün evidir. Köçüp çıkıp gitti Yalamanca. Sovetlikten sonra, bizim Sovetlik devlet zonasında. Burada da bir Asaf müəllim deyən vardı. O Böyük Vətən müharibəsində iştirakçısıydı. Kapitan idi. Bu da o rəhmətli yine yurt yerdi. Dağılıp son dövrdə dağıldı. Rahmetli gitti. Burada da 2 mərtəbə evlər var. Bu gördüğüm bu yerde burada baba aradı. İndi Qurban müəllim idi. Dil edəbiyyat dərsi deyirdi. Köçüb gitti. Ondan da yana bizdə Kafkazda mühasib işləyən vardı. Onların evində. Hamısı söküldü, dağıldı. Üzü belə alt tərəfdə başda 2 nəfər ailə qaldı. Bu da boşaldı. Buradan aşağı paşlı boşalıb. Belə deyəndə. O hündür bina da köçür. Bu da önce esası təsərrüfatın çıxıb gidir. Bu yandaki bina da göy kraskalı. Bundan o yandaki bina da köçüb. Elə bir bacımla yoldaşı da qalan. Sentyabrın 15-i 20-si çıxıb gidirlər. Burada adam qalmır. O şüfürlü evlər qaynımın evlərdir. Təzə şüfürlü ev. Heç içində bircə el yaşayıb. Köçüb gitti. Ondan yani bir tane de şüfürlü var. Onun da sahibi o çöllerdedir. Hiç evde belki böyle şüfürler sürüden de yoktu. Kendimizin en varlı adam olup. Bu bina var ya. Bu kendimizde ben hele 4. sınıfta 5. sınıfa gelip gidende bak bunun kapısında yüz ambarda işledi burada. Kolxoz ambarda işledi. Bu aralar ne olardı? Toyuq, cüce, 100'den yukarı koyunu malı vardı. O oğlanları o atalar bir misali vardı. Ferri oğluna iner Atamanlı, Fersiz oğluna iner Atamanlı. Bak böyle oldu. Birinci oğlunun toyunda özü rəhmətə gitti. Ondan sonra oğlanları da bunları kün elədi. Geçen il o inişlecim burada olup. Bir oğulla bir ata. Kızları köçtü, 2 kız, 2 kardeş, 2 bacı. Oğlanlar köçüp gitti, kızlar köçtü gitti. Oğlanlar yaxşı malı zadı, anası rəhmətə gitti, yoldaşı bu kişinin. Ondan sonra hamısı viran oldu, çıxıb gitti, dağıldı gittiler. Bu da ne yurdu var ne ev var. Biri ne bir Moskva'ya gitti, her gitti, fırlandı, çöktü. O birisi aşağılarda. O kişi de hele aşağılarda.
Çok çok. Bu evde. Bu hastaya günün yurtudur. Bundan sonra bir Elisker diyen kişi geldi. O da gitti. Ondan sonra Rabettin de köştü o evler. O geldi gitti. Hindideki bir başkası oturur. Çok viran oldu ki. Böyle danışanda adamı qəhər basır. Baba, bu duxluların aşağı sözündən xoşu gəlmir. O nə məsələdir? O zamana gitti. Hə. Bunlar mesela ola bilər hardasa 70-ci illərə kimi, son 70-80-ci illərə kimi lap biraz qəliz gedirdi. Hindi biraz soyub, hindi bir o qədər, indi ne deyir aşağısın. Bu böyle bir söhbət. Buradan buduğlar yığılıb gedib deyib, rük yuxarı deyib, gör buduğ aşağıdır. Həqiqətə baxanda rüküdüğ çənslə birisi cürbəcür formada götürmək. Dedi ki, çay məsəl üçün, biz indi zirvədə yox, çay belə gəlib keçir. Buna görə də var. Ancaq həqiqətdə başqa mənədir, onu da açıqlamaq olmaz. Gidir buduğlar buradan bir xeyli cəmaat yığılıb gidir aşağıda, rükün üstündə bir daş var. Bu daşı götürürlər. Çıxıb gəlirlər, məsəl üçün 10 cüt öküz verirlər, nə qədər qızıl verirlər, nə qədər mal, dövlət verib alırlar daşı. Bir gün yığılır cemaat, gidir aşağı, deyirlər, nə inirsiniz? Deyib, daşı aparacaq. Deyib, nətər aparacaqsan? Deyib, yumbalatacaq çaya. Oradan da kotanı doğrayıb, kotanı alıp aparacaq da. Deyib, bəs kənd, deyib, valla, mən kəndi nə deyim, mənim neyimə lazımdır. Demək, bu daşı bıraxsalar, heç bir gücü çatan şey deyil, ha. Biraz savadsızlığa gidir, belə atılsın. Deyib, bəs bu kənd olacaq, deyib, yox qardaş, biz kəndi deməmişik, biz daşı almışıq. Sen ne termesleri o taraf yapmalı. Bunu burada doğramak olmaz. Geç bunu çayın balata biz. Buradan da kotanlara da bu xizek olur da, xizekle götürürler. Götürürler gidirler aşağı neyse okşam. Deyip yok, bu olmaz da bu cemaat var, el var. Deyip, bes ne? Deyip 10 töküz vermemişsen, gele 20 töküz. Mesela için 1000 kızıl vermemişsen, gele 2000 kızıl. Ne getirip 2 katına? Alıp üzeri de teslik elektrik hakikaten rük aşağıda katıp çıkıp geldiler. Böyle bir şeyler oldu bu kentte. Hele tam da sen yaş getirecek nesil kabağı sönür, dalı geldice ben yaşayıp şimdi bir vaxt geleceğim benim nevedeyim neticelendirdiğim hiç bunları bilmeyecekler olacak. Bu tedricen yok olup gidiyor. Böyle şeyler. Çok Başlayaq uşaqlar. Bəli. Getdik. Başlatırım bize bakın. Başla da. Çekim yakına mısın? Gökçe abi. Bak soy. Gel gel gel. Değil mi? Gel gel gel. Gökçe abi. Bak soy. Mektep bağlandı axı. Boy bağlandı demək. Ha. Da uşaqlar gidəcəyəm 4-cü sinifə qədər var idi da. Mən özüm də bilirəm. Kətdən içində özüm mən burada qaldım. Mən qış. Dəlsən. Qışı, yazı, yayı hamısı burada qalırdım mən. Kətdə bizimdə. Məktəbdə yoxdur, bağlanıb getdi. Şəhərdə bunu çıxında da burada. Gidirəm, gəlirəm orada. Sentyabrın 10-u gidirəm. Sentyabrın 14-ü gidirəm, orada 15-dəki məktəbə. Sonra ki 18 zaten qayıtıram bura. Ben tatillerde geleceğim. Biz köçüp gideceğiz yine. Babam gidip ev alıp gideceğiz karşı buraya geleceğiz. Ardası ev alacak gideceğiz. Dağlar da köçüp gidəcək. Kənddə heç kim falan deyil, uşaq azalacaq. Kentler içinde bir şey var. 3. Neçə? Bizi saymadı biz çıkar biz gidiyoruz demek ki. Rüşat elə o.
Ama Ya biz Kuba'ya gidiyoruz da mektep okundu. Emir burada kalacak. bir dakika ya. Ders çalışana sen Emir Kuba'ya gidecek. Emir yok. Emir burada kalacak. Yukarıda bir kız var diye. O da burada kalacak. O burada kalacak. Aa, sonra kimde? Banu gidecek. O birisi kızı var. Onun bahçesi gidecek o da. Kardeşi. 3 nefer. Kardeşi kalır. Anda da 3 nefer de. 3 nefer uşaq olur. Akış. Elman. Elman da gidiyor zaten. Şengil, Kenan gibi. Ne kadar konuşuyor. Tuncay git ana çağır. Topal git. Karşı olan. Git topumu da al. Anladın mı? Piyansız. İçime piyano. Hadi bakın. İpe ilişme, ipe ilişme. Kim? Yine ben gelmiyorum. Oturmuşum burada. Sonra birazdan geleceğim. Ya bir söhbette yok. Gitti de. Gitti. Söhbet ediyorum. İpe ilişme ya. Tuna sen. Bir sırtı bakıp gelelim. Şimdi ben gelenle 2 ile 1 ile köçüp gideceğim ben de le. Amsara. Darıxassan buradan açın. Ha. Kent burada. Hadi gidip yaşayırsan oralarda. İndi şəhərə də gedirsən də, hara yaxşı, oraya, bura. Ne mi? Da burada yaşayış bitir. Ham köçüp gidiyor. Da burada yaşayış olan değil. Kənddəki dostların darıxırsan, Allah. Ha. Amsarda bir iki tane dostum. Babam bildi gidip kalmamam şehirde bir. Yayda da indi. Bu vaxtlarda gidirəm, sentyabrda zat qayıtıram. Orada gidirəm oralarda özüm üçün vəsibət sürürəm, təzə dostlar tapıram. Hə. Aça, elə daşdı. Çox böyük olmasın. Baba. Kaçtı oraya. Elə. Orada taşmıştı. Yo azdır. Ah, verin bura. Şurada ben böyle. Sana verin. Bütün de bir. 2 tane lazım olacak, çok lazım değil. Gel tut buraya. Sen getir. Ben de o diğerlerinde diyeceğim hele. Orada da bileceğim. Ben sonra Şami'yi veririm. Tepe boşuna. Bu o tərəfindən qoy. Biraz vurmuş ot getir ha. Biraz Biraz şuradan taşıyacak. İşin alın değil. Daha düşmeyecek. Ha, işin kaynayacak. Bir tane taş olsaydı buraya koyardık. Ay için pendir çöre getirmişim. Neyse galayı. Pendir çörə? Nə əziyyət çəkirsən? Stəkanlar. Su. Gedin, oturaq çay içək. Tuncay. Çayın iyi nətərdir? Güzel. Böyük stəkan sənindir. Aziz mı? Yani Bu sənin konfetin. Pendir çörəyi də kəs. ben pendi yiyeyim, ben çöre yiyeyim. Bıçak varsa da hemen bıçak getirmiş. Çağı yeyirsən? Ben, Çak. ben Bu pendi etdin. istemiyorum. İstəmirsən? Ya ben çöre yiyeyim ya. Hem çay da Teze pişirdim ben bu saat. Çörəyi. Gəl sənə çörəyin arasına pendir çək. Ya. Niyə? Pendir yemiş. El bir çörü yer. Aa, öyle şey olur. Ben pendi istemiyorum. Xoşlamırsan pendir? Ya. Anam diyor hayır ben yiyeyim. Tunca. Baba. Ne Pişti gelir ha. Selam aleyküm. Salam. Hoş olsun. Sağ olun. Sen gidip evde çay gel. Var da çay burada da var, dəmləmişik. Hələ sizə də var.
Otur bir de iç çık gel sonra içsin. Yo, yo, Gel, yo. Kal orada. Yo. Ha, böyle lezzetli yer. Baba çıkarsan çay. Yok yok. Siz çay içiniz burada. Ha? Çay, pendir, çörək, konfet. Ne yaxşı, laf yaxşı. Laf. Sizin götürün. Yok yok. Stəkan birini gətir. Babaya da stəkan. Bu stəkanı özünün hamısı. Bu stəkanı Tunar gətirdi. Hə. Bir də mənki budur. Ha. Gede evde otur bir şey de. Yok. Yok kalsın hep dökme yine ne? Çok istemem. Besti Yok. besti yok ha sen çay iç. Sen çay iç besti ya. Ama bura lezzetli. Evde ne var ya? Hey. Bunun içinde. Hey Tümer. Gəl Tunar. Ben kendiyim ama. Sən çörək ye. Al. Tümer Tünya evde yersen. Gel. Hey. Nuşile sen nuşile ben çay içeceğim. Nuşile. Nuşile. Ən azından konfet götürün. Yaxşı götür. Gelerdin eve oturardın bir çay içer gelerdin lap. Böyle etsen. Ya nə fərqi var? Soyuq olar ha gece sana. Heç nə olmaz.